إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد مالي شيخ الإسلام ابن تيمية رحمه الله buna sual veren Abu Kasim es-Sebtiye der ki ama senin deyir farzlardan sonra hansı əməl daha üstündü sualına gəldikdə isə bu deyir insanların bacarıqlarına görə, insanların qadir olduqlarına görə fərqlənir. Yəni insanların hansı əməli etdiyini, hansı əmələ daha çox qadir olduqlarına görə bu yəni fərqlənir. Və həmçinin onların deyir vaxtlarına görə bu fərqlənir. Onların vaxtlarına münasib olmasına görə fərqlənir. Ona görə də deyir bütün hər kəsi əhatə edəcək ümumi bir cavabı vermək buna görə mümkün deyil. Yəni fərzlərdən sonra hansı əməlin, hansı nafilə əməlin daha üstün olmasını ümumi olaraq demək deyir. Ona görə mümkün deyil. Bu insanların bacarıqlarına, hansı əmələ daha çox qadir olduqlarına görə və onların vaxtlarına uyğun hansının daha yaxşı uyğun olmasına görə deyir fərqlənir. Və Şeyx Süleyman Ar-Ruhi ilə Hafizəullah şərhində buyurur ki, əməllərin ən fəzilətlisi Allahın fərz etdikləridir. Yəni hansı əməli ki Allah Azzə və Cəllə fərz eləyib, bunlar ən üstünləridir. Və qulun öz Rəbbinə yaxınlaşdığı ən xeyirli əməl Allahın ona fərz etdiyidir. Və bu da Əbu Hüreyrə radiyallahu anhunun rəvayət etdiyi bir hədisdə öz təsdiqini tapır. Necə ki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnallaha qal həqiqətən deyir, Allah dedi, Mən ədəli vəliyyən fəqad ədəntuhu bil harb. Kim deyir mənim bir dostuma, mənim bir vəli quluma əziyyət verərsə, mən ona deyir, hərb elan edərəm. Və mə təqarrabə iləyə abdi bir şeyin əhəbbu iləyə min məftərattu aleyh. Yəni, mənim qula fərz etdiyim əməl, onun mənə yaxınlaşdığı əməllərin içərisində mənim üçün ən sevimli olanıdır. Və mə yəzəlu abdi yətəqarrabu iləyə bin nəvafil həttə uhibbə. Qulum deyir mənə nafilə əməllərlə o qədər yaxınlaşar ki, mən onu sevərəm. Fəidə əhbəbtuhu, onu sevdiyim zaman isə kuntu səməəhu ləzi yəsməu bihi. Onu sevdiyim zaman isə deyir, eşitdiyi qulağı olaram. Və basaruhu ləzi yubsiru bihi, gördüyü gözü olaram. Və yədəhu ləzi yabtışu bihə, tutduğu əli olaram. Və rizləhu ləzi yəmşi bihə, yeridiyi ayağı olaram. Və ləin səələni lə'utiyənəh, məndən deyir bir şey istəsə ona onu verərəm. وَلَئِنْ اِسْتَعَذَنِي لَعُودِيَنَّهِ Əgər deyir, mənə sığınsa, onu qoruyaram. Məndən yardım istəsə, mən ona deyir, yardım edərəm, onu qoruyaram. Bu hədisi İmam Buxar Rahim olaraq rəvayət eləyib, yəni öz səhih əsərində. Və Şeyx Süleyman Ar-Ruhi ilə Avizəullah buyurur ki, burada şəhid hissəsi odur ki, burada deyir ki, Allah Azza və Cəllə, qulun mənə yaxınlaşdığı əməllərin içərisində mənə ən sevimli olanı ona fərz etdiklərimdir. Yəni Allah üçün ən sevimli olan Allahın qula fərz etdiyi əməllərdir. Deməli ən üstün əməllər də məhz bunlardır. Ona görə də deyir, insana icazəli deyil ki, fərzi qoyub nafilə ilə məşğul olsun. Əksinə insan daim fərzləri önə çəkməlidir. Vacibatları, Allahın ona fərz etdiyini, vacib etdiyini önə çəkməlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərinin birində buyurur ki, İzə uqiməti salatu fələ salatə illəl məktubə. Əgər deyir, namaza iqama oxunarsa, fərz namazdan başqa namaz yox. Bunu da Müslim rahimullah rəvayət eləyib. Və həmən bu hədisə əsasən İmam Buxar rahimullah öz səhih əsərində bir bab açır, bir başlıq açır və deyir ki, namaza iqamə verildiyi zaman artıq o fərz olur. Onu yerinə yetirmək fərz olur. Namazı iqamə verilirsə, artıq onu yerinə yetirmək nədir? Fərzdir. Bu zaman fərz namazdan başqa bir namaz yoxdur. Ona görə də deyir insan, Şeyx Süleyman buyurur ki,
namaza ikame verildikten sonra, fərz namaza ikame verildikten sonra nafilə ilə məşğul olması icazəli deyil. Və bu da ona dəlalət edir ki, fərzi qoyub nafilələrlə məşğul olmaq doğru deyil. Əgər məsələn deyir, üst-üstə düşərsə, həm nafilə, həm də fərz əməl üst-üstə düşərsə, bu zaman nə edir? İnsan fərzlə məşğul olmalıdır. Fərzi yerinə yetirməyə səy göstərməlidir. Nafiləni deyil. Və bu hədisdə qardaşlar başqa kəlimələr də keçdi. Şeyx yəni burada əsasən şəhid hissəsinə görə gətirir. Amma burada məsələn hədisdə gəlir ki, mən onun eşidən qulağı olaram, görən gözü olaram, tutan əli olaram, yeriyən ayağı olaram. Yəni bu, buna qısa olaraq alimlərin izahını qeyd edeyim ki, yəni burada deyir, qul o qədər Rəbbinə yaxınlaşar ki, nafilə əməllərlə. Artıq Allah onu sevər və onu razı qalmadığı bir şeyi dinlətməz. Allahın quldan razı qalmasının əlamətidir ki, qul qulaqları ilə Allahın razı qalmadığı bir şeyi dinləməz. Çalışar ki, ancaq Allahın razı qaldığı şeyləri dinləsin. Və burada deyəndə ki, mən onun eşidən qulağı olaram. Yəni, qulağı ilə ancaq haqqı dinləyər, batili dinləməz. Və həmçin deyəndə ki, onun görən gözü olaram. Yəni, Allahın haram etdiyinə baxmaz. O gözlərlə ancaq Allahın razı qaldığı şeylərə baxar. Allahın razı qalmadığı şeylərə baxmaz. Və həmçin əli ilə Allahın razı qalmadığı, Allahın qəzəbləndiyi bir işləri etməz. Ancaq Allahın razılığında işlədər əllərini. Və həmçin ayaqları ilə Allahın razı qalmadığı yerlərə getməz. Və bunun mənası yəni budur. Və daha sonraki kəlmələr isə açıq aydındır. Və deyir ki, əgər o məndən bir şey istəyərsə, mən onun istədiyini ona verərəm. Və bu da duaların qəbul olunmasıdır. Yəni, insan nafilələrlə öz Rəbbinə yaxınlaşdıqca, bax, bu cür fəzilətlər əldə eləyir. Üstün fəzilətlər əldə eləyir. Dua etdiyi zaman Allah onun duasını qəbul eləyir. Allaha bir şeydən sığındığı zaman Allah onu qoruyur. Və artıq o ancaq haqqı eşidir, haqqı görür, haqqı deyir, haqq əməllər edir. Bu da Allahdan böyük bir müvəffəqiyyətdir. Nafilələrin də, yəni ki, böyük fəziləti var. Amma ən sevimli olan nə idi bəs? Ən sevimli olan Allahın fərz etdikləri. Allaha ən sevimli olan əməl Allahın öz qullarına fərz etdiyidir. Və sonra Şeyx Süleyman buyurur ki, yəni insanın nafilə ilə deyil, fərzlə məşğul olmasına dair. Deyir ki, məsələ üçün deyir, əgər deyir, bir kəsin deyir, borcu varsa, borcu olarsa, və vaxtı dolarsa, borcunu ödəməyin vaxtı gəlib çatarsa, onun isə deyir, əlində o malı olmaz ki, onu ödəsin. Onu ödəməyə, o borcunu ödəməyə əlində malı olmaz. Bu zaman deyir, o iki işin arasında qalar. Ya deyir, işləməlidir, həmən o borcunu qaytarması üçün işləməlidir və yaxud da deyir, müstəhəb olan elm tələb etməlidir. Müstəhəb olan elm tələb etməklə məşğul olmalıdır. Bunların ikisini de cəm eləyə bilmir. Həm elmlə məşğul olub tutaq ki, həm borcunu qaytara bilmir. Vədəsi dolan borcunu. Müstəhəb olan elmdən gəlir bu da söhbət. Və bu zaman deyir, ona deyir, vacibdir ki, çalışsın, işləsin və borcunu qaytarsın. Çünki artıq vədəsi dolan borcu qaytarmaq nədir? Vacibdir. Və həmçinin insan məsəl üçün deyir, nafilə bir nəfəqə ilə, sədəqə ilə vacib bir, üzərinə vacib bir düşən bir nəfəqə üst-üstə düşərsə, o mütləq vacib olanı önə çəkməlidir. Vacib olanı önə çəkməlidir. Necə ki, deyir, alimlər bu haqda deyirlər ki, əzəmətli bir kəlimə, əzəmətli bir cümlə deyiblər. Deyir ki, mən şəğələhül fərdu anin nəfil fəhvə məzur. Kimi deyir, fərz əməli nafiləsindən məşğul edərsə, yəni fərz əməli etdiyinə görə nafiləni qaçırarsa, o deyir, üzürlüdür. Və mən şəğələhül nəfil anil fərd fəhvə məğrur. Amma deyir, kimi deyir, məşğul olduğu nafilə əməl fərzindən yayındırarsa, o deyir, aldanmışdır. Məsəl üçün deyir, bir insan deyir, məscidə daxil olur, artıq namaza iqamə verilib. İqamə olub. O artıq ratibə sünnələri qıla bilmir. Məsəl üçün, zöhr namazında daxil olur, artıq iqamə verilib,
Bu isə fərzdən öncə olan ilk sünnətləri qılmayıb. Fərzin daxil olması artıq, yəni iqamənin verilməsi, o deməkdir ki, artıq fərz qılınmalıdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Hədisdə "İzə uqiməti salatu fələ salatə illə məktubə." Əgər deyir, namazı iqamə verilərsə, fərz namazdan başqası yox. İqamə də bildiyiniz kimi qardaşlar ancaq nədir? Fərz namazlara verilir. Nafilə namazlara iqamə verilmir ki, heç bayram namazlarına da iqamə verilmir. Ona görə də deyir, əgər insan iqamə veriləndən sonra və ya iqamə verilən zaman məsciddə girərsə, artıq o üzürlüdür. Yəni ilk sünnətləri qılmır. O birbaşa nə edir? Qoşulur cemaat namazına. Cemaat namazını başlayır birlikdə qılmağa. Amma deyir, kim iqamə verildiyi halda namaza qoşulmaz. Əksinə nafilələri qılmağa, yəni o ilk sünnətləri qılmaqla və ya məscid haqqı namazı, təhiyyətül məscid, məscidi salamlama namazı və ya əzan iqama arası namazı və s. bu və ya dərs namazdan sonra namazı ilə məşğul olarsa, fərz namazı qılana, o artıq nədir deyir? O deyir, aldanmışdır. O aldam, yəni zərər içərisindədir. Yəni xeyirli əməli isə o idi ki, burada o fərzə gərək qoşulardı. Düzdür? Ona görə deyir, kimi deyir fərz nafilədən məşğul edərsə o üzrlüdür. Kimi də deyir nafilə fərzdən məşğul edərsə o deyir aldanmışdı. Şeyx buyurur ki, alimlər deyir, deyirlər ki, şeytan çalışır ki deyir, insan bir müsəlman dinini tərk edib dünyası ilə məşğul olsun. Əgər deyir, bunu bacarmasa, şeytan buna çalışır. İstəyir ki, səni dünyaya meylləndirsin, dinindən aralasın. Görsə ki, yox, səni bacarmır, dünyaya meylləndirib dinindən aralaya bilmir. Bu zaman deyir, səni fərzi qoyub nafilə ilə məşğul olmağa yönəldir. Çalışır ki, sən nə edəsən? Fərzləri qoyub nafilələrlə məşğul olasan. Ona görə də deyir, elm əhli deyir ki, bəzən deyir, şeytan deyir, insanı gecə namazına həvəsləndirər. Baxmayaraq ki, şeytan insana həmişə şər istəyir, düzdür. Biləndə ki, artıq bu gecə namazını, məsəl üçün, qılandan sonra fəcr namazına yatıb qalacaq, o nə edir? Onu həvəsləndirir gecə namazını. Ki, bilir ki, bu həmişə gecə namazını qılandan sonra sübhə yatıb qalır. Sübhün fərzini vaxtında durub qıla bilmir. Və şeytan da deyir, bilir ki, onun deyir, bir fərzi deyir, tərk etməsi böyük günahdır. Günahdır və bunu edən üçün də nədir? Cəza var. Amma müstəhəbi tərk etmək isə nə günah, nə bir ömrünün cəzası yoxdur. Müstəhəbdir. Eləyərsənsə, savab qazanarsan. Əgər eləməzsənsə, əcri sadəcə itirərsən. Günah yoxdur axı buna görə. Amma fərzləri tərk etməkdə nə var? Günah var. Ona görə də şeytan çalışır ki, insanı nafilələrlə məşğul edib fərzdən məhrum eləsin. Ona görə də deyir, müsəlman bir qula yaraşan odur ki, vacib olan odur ki, o deyir, fərzi ilə, fərzlərlə olan halına baxsın birinci. Yəni, birinci baxsın, görüm, onun fərzlərlə əlaqəsi arası necədir? Daha sonra isə nafilələrə yönəlsin. Yəni, birinci, fərzlərini tamamlamağa, fərz əməllərini vaxtı-vaxtında yerinə yetirməyə insan çalışmalıdır. Ondan sonra isə nafilələrə yönəlməlidir. Əgər nafilələrə yönəlməsi, nafilə əməllər etməsi, onu fərz əməllərin hər hansı birindən yayındıracaqsa, o nafilə əməli etməsi icazəli deyil. Bunu mütləq nədir? Fiqh eləmək lazımdır. Eyni zamanda da, yəni fərzləri yerinə yetirəndən sonra, fərzləri tamamlayandan sonra insana deyir, yaraşan odur ki, ən üstün odur ki, insan nafilə əməlləri bacardıqca çoxalsın. Çünki deyir, bu nafilə əməllər onun mizanını ağırlaşdırır. Onun tərəzisini ağırlaşdıran əməllərdəndir. Və həmçinin rəhman olan Allaha da sevimlidir. Və həmçinin nafilələr, baxın qardaşlar, bu da çox yəni, gözəl bir faydadır. Nafilələr deyir, fərzlərdə olan nöqsanları aradan qaldırır. İnsan nafilələri yerinə yetirdikcə, onun öz cinsindən olan hər hansı bir, məsəl üçün, fərzində bir əskiklik varsa, bir nöqsan varsa, onu deyir, tamamlayır, aradan qaldırır. Necə ki, deyir, hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "İnnə əvvələ mə yuhasəbu əleyhin nəsu yevməl qiyamə min əməlihim əssalə." Həqiqətən deyir, insanların qiyamət günü ən birinci hesaba çəkiləcəkləri əməli namazdır. Qiyamət günü ən birinci hesaba çəkiləcək əməl namazdır. Deyir ki: "Yəqulu Rabbuna azza və cəllə li mələikətihi və huvə əlem." Allah azza və cəllə deyir, bildiyi halda, onlardan da yaxşı bildiyi halda mələklərinə deyir ki: "Onduru fi salati abdi." Qulumun deyir namazına baxın. "Ətəmməhə av naqasəhə."
onu deyir tamamlayıb yoxsa naqis bırakıb. Namazları tamdır, yoxsa bir naqislik var. Fə in kənət təmmətən kütübət ləhu təmmə. Əgər tam olarsa, onun namazları tam olarsa ona tam əcir yazılar. Və in kənət intəqasa minhə şeyə, əgər deyir o namazlardan, fazlərdən hər hansı bir şey deyir naqis olarsa, nöqsanlı olarsa, qal deyər ki Rəbbimiz unduru həlli əbdi min tatavvu. Baxın deyir görüm qulumun nafilə əməllərindən bir şey varmı? Nafilələrindən bir şey varmı? Fə in kənə ləhu tatavvu, əgər deyir onun nafilə əməllərindən bir şeylər olarsa, əməlləri olarsa, qal Rəbbimiz deyər ki ətimmu li əbdi fəridatəhu min tatavvuhi. Qulumun deyir fərzlərini onun nafilələri ilə tamamlayın. Əgər namazlardan, fərzlərdə hər hansı bir nöqsan olarsa, nafilələr həmən o boşluqları nəyər? Doldurar. Thumma yuxadul əmalu alə dəlik. Sonra deyir, digər əməllər də bax, bu cür deyir, götürürlər. Bu cür baxılar hamısına. Şeyx Albani bu hədisi səhiləşdirmişdi. Digər əməllərdə də bu cürdür. Yəni, ən üstün əməl namazdır. Burada misalı namazdan gətirir Peyğəmbər s.ə.v. Həmçinin qiyamət günü hesaba çəkiləcək əməllərin də içərisində ən birincisi nədir? Namazdır. Və digər əməllərdə də deyir, bu cürdür. Məsələ üçün deyir, insana namazda müstəhəbdir ki, öz cinsindən nafilələr eləsin. Məsələn, ratibə namazları kimi. Həmçinin, məsələn, orucda müstəhəbdir ki, orucun cinsindən olan nafilələr etsin. Məsələn, Ramazan orucu fərzdir, amma digər oruclar isə nədir? Müstəhəbdir. Məsələn, birinci, dördüncü gün orucuları kimi, aydan üç gün orucu kimi və s. digər sünnə orucuları kimi. Yəni, onun cinsindədir, orucun cinsindədir, fərzin cinsindən. Əgər, məsəl üçün, insanın fərzində hər hansı bir naqisliyi olarsa, nöqsan olarsa, o nafilələr onu tamamlayacaq. Və həmçinin sədəqə, həc də bu cürdür. Məsəl üçün, insan fərz həccini eləyib, İslam həccini eləyib, amma müstəhəbdir ki, nafilə həcci də eləsin. Əlavə olaraq, nafilə həclər də eləsin ki, əgər fərz həccində bir naqisliyi olubsa, bu onu tamamlasın. Ona görə deyir, elm əhlidir, qeyd eləyir ki, qul üçün ən fəzilətlisi odur ki, nafilələri də bir növdə saxlamasın. Yəni, bir növ nafilə ilə kifayətlənməz. Çalışsın ki, bacardığı qədər fərqli-fərqli növ nafilələr etsin. Məsəl üçün deyir, namazın nafilələrini etsin, nafilə namazlar qılsın, fərzlərdən əlavə. Orucun da nafilələrini etsin. Zəkat fərzdir, amma sədəqə nədir? Nafilədir. Zəkatı verirsə, ardınca sədəqəni də versin ki, zəkatındakı hər hansı bir nöqsanını aradan qaldırsın. Məsələn, oruc Ramazan orucunu tutub, hər hansı bir məsəl üçün nöqsanı varsa, nafilə orucları tutur, onu əvəz eləyir. Burada deyir, şeyxin deməyinə gəldikdə ki, bu müstəhəbləri hansının daha üstün olmasına gəldikdə, bunlar deyir, insanların qadir olduqlarına görə fərqlidir. İnsanların bacarıqlarına görə, güclərinə, qüvvətlərinə görə fərqlidir. Və həmçinin onların vaxtlarına görə fərqlidir. Ona görə deyir, bütün hər kəsi əhatə edəcək bir ümumi bir cavab vermək mümkün deyil ki, yəni ən üstün nafilə budur. Məsəl üçün deyir, insan fəzilətli əməllərin içərisində vaxtının darlığına görə və ya başqa bir səbəblərə görə seçim eləyə bilər. Bu insanlara görə deyir, fərqlidir. Şək yoxdur ki, deyir, salih əməllər deyir, bir-birindən fərqlənir üstünlüyünə görə. Hamısı eyni dərəcədədir, bir-birindən fərqlidir. Peyğəmbər s.ə.v-dən soruşulanda ki, ənəllərin ən üstünü hansıdır bir çox hədislərdə və Peyğəmbər s.ə.v bunların cavablarını verib. Üstün əməlin hansıdır deyə soruşulanda Peyğəmbər s.ə.v cavab verib. Bu, ona dəlalət edir ki, əməllər fərqlidir. Peyğəmbər s.ə.v insanları üstünlərinə həmişə yönəldib. Hamısı bir dərəcədə deyil. Və ona görə də deyir, üstün əməlləridir öyrənmək, qulun həmən üstün əməlləri bilməsi çox faydalıdır. Ona görə deyir, alimlər deyir ki, aqil o kəs deyil ki, xeyri şərri bilir. Aqil deyir, o kəsdir ki, iki xeyirdən hansının daha xeyirli olduğunu deyir bilir. Və həmçin iki şərdən hansının daha şərli olduğunu bilir. Məsələn, qarşısında iki dənə xeyir əməl var, hansının daha xeyirli olduğunu bilir. Və ya qarşısında iki dənə şər əməl var, hansının daha şərli olduğunu deyir, bilir. Yəni, ən ağıllı insan odur ki, xeyir əməllərin içərisində də ən xeyirlisi hansıdır onu bilir. Əgər deyir, qarşısına ikisi də birdən çıxarsa, ikisi də üst-üstə düşərsə, artıq bu ən xeyirlisini bildiyi üçün ən xeyirlisini edəcək. Və həmçinin şərlərin də
fərqini bir-birindən bildikdə, hansının daha şərli olduğunu bildikdə, əgər iki şərdən birini etmək məcburiyyətində qalarsa, mütləq iki şərdən birini etməlidirsə, ən yüngülünü seçər belə olanda da. Və bu da deyir, ən aqil insanların işidir. Məsəl üçün deyir, bir mömin deyir, məscidə gedir, istəyir ki, namaz qılsın. Yolda isə görür ki, qəza olub. Bir qəza olub və bir adam tutaq ki, bir maşını və yaxud da bir kimisə vurub, çıxıb gedib, yolda saxlayıb onu. Onun gözünün qabağında deyir, bu yəni ki, bu baş verir də. Burada deyir, iki dənə xeyir var. Müsəlmanı o halında yardım eləmək, onu ölümdən qurtarmaq, bu xeyirdir, düzdür. Və eyni zamanda məscidə gedib, cəmaatla namazı qılmaq da xeyirdir, düzdür. Əgər deyir, iki xeyirdən hansının daha xeyirli olduğunu bilməyən insan, tərk edəcək, müsəlman orada ölümə tərk edəcək, gedəcək namaz qılmağa və deyəcək ki, burada mən əzəmətli bir savab var, namaz, cəmaat namazı, mən bunu tərk eləyəmərəm. Gedəcək namazını qılmağa və onu ola ölümə tərk edəcək, düzdür. Amma iki xeyirli işdən hansının daha üstün olduğunu öyrənən, bilən isə, biləcək ki, onun həmən o müsəlmanı ölümdən qurtarması, ona yardım etməsi onun üçün cəmaat namazından üstündür. Onun üçün cəmaat namazından üstündür, hətta deyir, namazı vaxtında qılmaqdan da üstündür. Şeyx Süleyman Ar-Ruhaylinin sözü deyir, hətta deyir, namazı vaxtında qılmaqdan da deyir, üstündür. Çünki deyir, o müsəlmanın həyatını qurtarmaqla məşğul olduğu zaman, hətta namaz çıxsa belə, o namazını təzəliyə bilər və Allah ona şahiddir. Allah ona şahiddir onun etdiyi əmələ. Müsəlmanın həyatını qurtarır burada. İnsanın həyatından gedir söhbət burada. Amma məsələn, xeyri bilməyən deyəcək ki, ay, namazın vaxtı çıxır, qoy, mən bunu burada tərk edim. O da orada tutaq ki, hər hansı bir səbəbə görə həyatını itirə bilər, düzdür. İnsanın deyir, bu cür məsələləri bilməsinin böyük dəyəri var və ona görə deyir, Əbülqasim Əs-Səbtinin deyir, bu sualı verməsi çox böyükdir, dəyərli sualdır. Yəni, Şeyx İslamdan soruşur ki, nafilələrin içərisində ən üstünü hansıdır? Və inşallah bununla kifayətlənirik. Uca Allahdan dilərəm ki, bizləri daim xeyir işlərə müvəffəq eləsin. Allah subhanahu wa ta'ala bizləri dinimizi düzgün başa düşüb, düzgün anlayıb, əməl edənlərdən etsin. Allah subhanahu wa ta'ala bizləri eşidib, faydalanırdı etsin. Və subhanəkə Allahümme hamdik, və əşhədu ən lə iləhə illə ənt, və əstəğfiruka və ətubu iləyk.